İştah pozğunluğu bəzi insanlarda patoloji qidalanmaya səbəb olur. Məsəl üçün bəzi hamilə qadınlar və uşaqlar iştah pozğunluğu nəticəsində qeyri-adi qidalara əl atırlar. Bəzi insanlar daha çox meyilli olurlar təbaşir, gil, kömür, əhəng kimi məhsullara. Bu əsasən hamilə qadınlarda və uşaqlarda bədəndə mikroelementlərin çatışmamazlığı nəticəsində əmələ gələn simptomlardır ki, bunları da mütləq laborator müayinə metodları ilə təyin olunmalıdır ki, hər hansı bir xəstədə nə çatışmazlığı var və onun qarşısını almaq üçün onlara xüsusi preparatlar təyin olunur və qidalar təyin olunur. Tərkibində kalsi olan əsas qidalar birinci yerdə dayanır süd məhsulları, pendir, kəsmik kimi məhsullar, yumurta sarısı və xaş tərkibi kalsimlə zəngin olan əsas qidalardırlar. Və bundan əlavə xəstələrə təyin olunur, kalsi tərkibli preparatlar təyin olunur ki, bu da xəstələrdə kalsi çatışmamazlığını aradan qaldırır və iştah pozğunluqları zamanında təbaşirə meyilliyi götürür.